Xalq artisti Emin Ağalarov 14 yaşlı oğulları Əli və Mikayılın işləməsindən danışıb. RTV Axşamaza istinadən xəbər verir ki, müğənni Bakıda sahib olduğu istirahət mərkəzində oğulları Əli və Mikayılın balaca mağazası olduğunu deyib. Bu haqda Emin müsahibələrindən birində deyib. 14 yaşları var, ikisi də çalışır, onlar ayda bütün xərcləri çıxanda $3000 qazanırlar deyə Emin Ağalarov bildirib.